SpaceX-in təsisçisi, baş icraçı direktoru və texniki direktoru Elon Musk Bakıda keçirilən 74-cü Beynəlxalq Astronavtika Kongresinin plenar iclasına canlı bağlantı ilə qoşulub. Gələcək üçün əvəzsiz imkanlar mövzusunda keçirilən plenar iclas Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Clay Morin'in moderatorluğu ilə baş tutub. Elon Musk SpaceX-in inqilabı, Starship və Super Heavy daşıyıcısı haqqında bəhs edib. 15 il əvvəl biz kosmosa səyahətimizin yalnız başlanğıcındaydıq. Lakin SpaceX-in cəsarətli məqsədləri kainatın sirlərinin bizim qavrayışımızdan kənarda olmadığını xatırladır. SpaceX-in sürətli tərəqqisi ilə xəyallarımız hər zamankindən daha sürətli reallaşır. Bugün biz artıq Starship-in ikinci buraxılışına hazırlaşarkən kosmosun tədqiqində yeni füqlər yaradırıq. Bizim gələcəyə baxışımız təkcə raket buraxmaq deyil, həm də təkrar istifadəyə imkan yaratmaq və kosmik səyahətlərdə inqilab etməkdir.